Bugün Rusiyanın Soçi şəhərində baş tutan Ermənistanın baş naziri Nikol Paşinyan, Azərbaycanın prezidenti İlham Əliyev və Rusiya prezidenti Vladimir Putinin üçtərəfli görüşü zamanı Azərbaycan və Ermənistan rəhbərləri görüş zamanı səsləndirdikləri fikirlər maraq doğurub. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Rusiyanın Azərbaycanla Ermənistan arasında sərhəd məsələlərini dəstəkləməsini yüksək qiymətləndirdiyini deyib. Azərbaycanla Ermənistan arasında sərhədlər müəyyənləşdirilməyib. Delimitasiya prosesi başlamağa hazırıq. Bundan başqa, biz açıq şəkildə Ermənistan tərəfinə qarşı durmaya son qoymaq, bir-birinin ərazi bütövlüyünü və suverenliyini tanımaq, gələcəkdə qonşu kimi yaşamaq üçün sülh müqaviləsi üzərində işə başlamağı təklif etdik deyə İlham Əliyev bildirib. Ermənistanın baş naziri Nikol Paşinyan isə Ermənistanla Azərbaycan sərhədinin demarkasiyası və delimitasiyası prosesinə hazır olduğunu, kommunikasiyaların açılması mövzusunun da vacibliyini vurğulayıb.